Yeni tek videosu ilə qarşınızdayam. Bu dəfəki mövzumuz şapaqolik oxucudur. Videoda yer alan sualların hamısı kitab bazarlığına aid olacaq. 7 sual səslənəcək və çalışacağam ki, ətraflı cavab verim. Elə isə getdik. 1-ci sual. Üz qabığına görə aldığın, ancaq oxuduqdan sonra bəyənmədiyin kitab. Buna BA Paresinin triller janrında yazdığı və Etiaspress nəşriatında İşıq üzü görən bağlı qapılar arxasında romanını nümunə göstərə bilərəm. Bu əsər haqqında şəxsi lüğətimdə belə bir ifadə işlətmişəm. Dadı getsə də zibil qabı uzaq olduğu üçün ağızda saxlanılıb çeynənilən saqqız. Ömrümdə bu raman qədər acı bağırsaq kimi uzadılan, özü də mənasızcasına uzadılan bir əsəri oxumamışdım. İkinci sual. Bir əsərini oxuyub bəyəndiyin üçün digər kitablarını da aldığın müəllif və ya müəlliflər. Adətən gözümə kəsdirdiyim yazıçının yaradıcılığı ilə onun ən yaxşı hesab edilən əsəri ilə başlayıram və bunu çox vaxt elektron formatda oxuyuram. Ona görə sevimli yazıçılarımın şah əsərləri kağız formatda şəxsi kitabxanamda olmur. Kitabxanama qaza gəlib aldığım ikinci və üçüncü cəla əsərləri düşür. Bu cür müəlliflərə Julian Barnes, Richard Yates Berhamp Schlink, Anna Gavalda kimi məliflər daxildir. 3-cü sual: Rəftdə üstünü toz bassa da hələ də əlinə almadığın populyar əsər. Bu Nijeriyalı feminis yazıcı Chimamanda Ngozi Adichie-nin Amerikan əhramanıdır. Bir dövrün ən populyar kitablarından biri olsa da hələ də oxunacağı gününü gözləyir. Hətta üstündəki plonkanı da açmamışam. 4-cü sual: Bütün kitablarını alsanda hələ də oxuya bilmədiyin seriya hansıdır? Haqqında danışacağım seriyanı özüm almamışam. Bunu mənə hədiyyə ediblər. Söhbət Elena Ferranti'nin Neapoli kvartetindən gedir. Kitabları saxlamışam ki, yayda oxuyum. Nədənsə məndə elə bir təəssürat yarandı ki, bu yayda oxunması yay ab havalı kitablardı. 5-ci sual: Alıb pis günlər üçün saxladığın kitab və ya kitablar. Adətən bu kateqoriyaya Woodhouse'un Jeeves seriyası düşür. A 13 seriyalı kitabdan artıq 4-ünü məhf eləmişəm. Qalanlarını isə qara günüm üçün ehtiyat saxlayıram. 6-cı sual. Hansı kitab və ya kitablarla tanışlığı həmişə təxirə salırsan? Birmənalı şəkildə İvan Qančarovun Ablomovunu. Bu kitabı əlmə alan kimi süslük məni basır. Xüsusi Ablomov lənəti var. Nədirsə İvan Qančarov oxucusunu da öz qəhrəmanına oxşadır. Adam təmbəlləşir. 7-ci sual. Oxumağı çox istədiyin, ancaq elə etdikdən sonra gözünün qorxudan klassik əsər. Əlbəttə ki, Alman yazçısı Tomas Man'ın Doktor Faustus romanı. Müəllifin yaradıcılığı ilə çoxdan tanış olmaq istəyirdim. Sehrli dağ romanını oxuyacaqdım, amma işlər elə gətirdi ki, Orxan mənə Doktor Faustus romanını hədiyyə etdi. Mən də dedim ki, ölmək ölməkdir, daha xırıldamaq nəyə gərəkdir? Amma Mən mənimlə eyni fikirdə değildi, göstərdi ki, xırıldamağın da fərqi var. Yalan olmasın, Doktor Faustus'un ilk fəslini abzas abzas oxudum. Sonra gördüm ki, belə davam eləyə bilməyəcək, başıma heç nə girmir. Ona görə fasilə elan etdim və bu fasilə 5 aydır ki, davam edir. Xeyirlisi ya ona verən Allah ya mənə. Və 7 sualla tək videomuzu yekunlaşdırırıq. Bütün bu sual-cavabdan sonra mənə məlum oldu ki və bir daha əmin oldum ki, şopaqolik oxucu deyiləm rasional qərarlar verirəm. Bu mövzuda video çəkmək isteyenlərin, post paylaşmaq isteyenlərin nəzərinə çatdırım ki, bütün sualları məlumat bölməsinə yerləşdirəcəm. Rahatlıqla istifadə edə bilərsiniz. Bircə #i qeyd etməyi unutmayın ki, postunuz gözümdən qaçmasın. Növbəti maraqlı mövzularda görüşənədək.